İsmayıllı rayonunda büyük ərazidə yenidən torpaq uçqunu baş verib. İsmayıllı Lahıc Dəmirçi Şamaxı avtomobil yolunu keçdiyi Nialdağ silsiləsində Lahıc qəsəbəsi ərazisində növbəti dəfə torpaq uçqunu baş verib. Bugün səhər saatlarında hündür dağlardan gələn torpaq və daşlar avtomobil yoluna tökülüb, nəqliyyat vasitələrinin hərəkəti tamamilə dayanıb. Dağ uçqunu yolu böyük ərazidə bağlayıb. Yolun qısa vaxtda açılması mümkün deyil. Bunun üçün əraziyə çoxlu ağır texnika və işçi qüvvəsi cəlb edilib. Yolun bağlı qalması səbəbindən avtomobillərin Lahıc, Sərdahar, Müdrüsə, Əhən, Brovdal, Başa, Yuxarı Zərnava, Namazgah, Güyüm kəndlərinə gediş-gəliş dayanıb. Sürücülər yolun açılmasını gözləyir. Əraziyə gələn mütəxəssislər Lahıc və ətrafdakı kəndlərin sakinlərinin İsmayıllı şəhərinə gediş-gəliş üçün alternativ olaraq Dəmirçi, Şamaxı, Muğanlı, İsmayıllı yolundan istifadə etmələrini tövsiyə edir. 3 saatdır buradayıq, yollar dağılıb, keçə bilmirik. Elə beləncək uçqun olmamışdı. Dünənləri axşamdan bəri traktoristlər, maşinistlər hərəkət edir, yol təmizləyirlər. Azər Avtoyol tərəfindən xüsusi təyinatlı briqadası tərəfindən səhər saatlarında artıq iş başlanılmışdı. Demək olar ki, işin 70% artıq geridə qalıbdı və yaxın saatlar ərzində 1 və 2 saat, maksimum 3 saat ərzində yol tam işlək vəziyyətdə olacaq. Qeyd edək ki, son bir ayda İsmayıllı rayonuna yağan qar və yağış səbəbindən Lahıç yolunda tez-tez torpaq sürüşmələri baş verir. Ötən həftə baş verən dağ uçqunun zamanı bir neçə saat yol bağlı qalmışdı. Bugün baş verən torpaq uçqununun miqyası isə daha böyükdür.